ondan əvvəlki dərslərdə biz fonetikanın nə olması haqqında, saitlər haqqında məlumat aldıq. İndi gəlin samitlərə baxaq. Biz bilirik ki, samitlər iki yerə bölünür: kəf və cingetli. Kərlər yalnız küydən əmələ gəlir, cingetli küy və avazdan əmələ gəlir. Əvvəllər biz bu avaza səs deyirdik, deyirdik, deyirdi, səs və küydən əmələ gəlir. İndi isə avaz deyirik. Mənim yadmansa görək, avaz başqa hansı səsl səslərdə var idi? Bəli, saitlərdə var idi buna görə də biz deyirik ki, cingiltili samitlər saitlərlə yaranmasına görə, yəni avazdan əmələ gəlməsinə görə, tərkibində avazın iştirak etməsinə görə bənzərdilər. Cingiltis kar və cingiltili samitləri ayır ayırsaq, bunun üçün iki məşhur yol var. Bir yol hava axını ilə tapmaq, məsələn, istənilən bir kağızı, əlini, ayağzın ağzıma yaxınlığına gətirsəm, məsələn, p deyəndə oradan güclü hava axını çıxır. Biz bilirik ki, bu qar samitdir. V hava axını az çıxır. Biz bilirik, bu cin git samitdir. Amma bəzən bu yolla həmşə tapmaq olmur da. Ona görə bizə ikinci yol, mən daha çox təsilsiz öyrətdiyim yol, həmin o sizə dediyim birinci yoldan sonra bu yol deyirəm. Bu e, sözdə olan yəni samit e, səmin samitləri söz formasında əzbərləmək. Məsələn, e, pişik, həftə, səxçi. Pişikdə hansı samitlər var? f ş ç həftədə hansı samitlər var? h f t səxçidə hansı samitlər var? s x ç a deyirəm ki bu dediyim pişik p ş ç həftə h f t səxçidə s x ç bunlar qar samitlərdir. Bir də o ştrixlər var. K üstü ştrix k deyirik, x üstü ştrix incə y deyirik. Bax, onlar çar samitdir. Yerdə qalanlar isə cin getili samitlərdə. P-nin qarşılığı B, ş-ın qarşılığı J, k-nın qarşılığı G, h-ın qarşılığı yoxdur. F-nın qarşılığı V, t-nin qarşılığı D, s-ın qarşılığı Z, x-ın qarşılığı Ğ, ç-ın qarşılığı C. Müəllim, uşaqlar desə ki, müəllim bu qarşılıq nə deməkdir? Siz ona belə izah edə bilərsiniz ki, ə, məsələn, biz ağac deyirik, düzdür? Amma biz onu necə tələffüz edirik? Ağaç Belə tələffüz edirik, çünki c ilə ç bir-birlərinin qarşılığıdır, səslənməsinə görə bir-birinə yaxındır. Yax da bəzi uşaqlar bağça sözündə birmillər orada x y yazsınlar, yoxsa ğ yazsınlar. Birsiz bu problemin nədən əmələ gəlir? Uşaqlar həmin o səslərdə kavrə cingetinin qarışıq salırlar. O zaman biz ona müəllim kimi belə öyrədə bilərik ki, bax oğluğum ya qızım, sözün kökündəki nədir? Bağ. Bağ Bağ meyvə ağacları bitən bağ. Həmin o meyvə ağacları bitən bağın kiçik hissəsinə bağça deyirlər. Həmin o uşaq bağçasıdır, həmin o bağçağı oradan yaranıb. Amma sözün kökü bağça, x ola bilməz. Bilirsiz niyə? Çünki sözün kökü onda gərək bax olsun. Bəyən baxmaqdan bağça yaranır, yox. Bildinizsə, yəni söhbət nədən gedir? Sə orda sözdə bağçağıdır. İndi gəlin baxaq görək samitlər necə tələffüs edilir. Sözün sonunda b d c c samitləri gəlir. b d c c samitləri gəlir. Bunlar 4 halda 4 formada tələffüz olunur. Kitab kitab p formasında. Qanad d t formasında. Gəşən g ç formasında gəşənç. Hər dən testlərə bu söz düşür bu formada. Baxın qəşəy yəqta qəşəy yadınızda saxlayırsınız ki, bu cür tələffüz etmək yanlışdır. Qəşəng gü biz onu biz onu onun qarşılıq forması. Qəşəng ki ilə tələffüz edəcəm. Bəs bu qəşəy qəşəy hardan yaranıb? Yadınızda yəqin bir mahnı var idi. Qəşəy, qəşəy, qəşəyə, qəşəy. Yox, mən o sərtdə mahnılara və lazımıram, amma hər etimala qarşıda. Yen yəni, deyirəm ki ordan cəmatın ağlında qalır. Əslində o cür tələffüz olunmur. Baxaq. Q-nu bir dəfə q, qapı kimi tələffüz edirik. Bir dəfə q, x kimi sözün söz əgər tək gələrsə papaq x kimi tələffüz olunur. Yox əgər papaq sözündən sonra samitlə başlayan söz gələrsə, məsələn, papaq sattım. Papaq sattım. Bundan sonra Samit gəldiyinə görə mən onu x formasında tələffüsləyəcəm. Əyə qıdan sonra sait gələrsə, bayaq x kimi tələffüz elədiyim saitlər, samitlər x kimi tələffüz elədiyim samit ğ-yə çevriləcək. Papaq aldım. ğ. Bu qaydanı özünüzdə bax dəftərlərinizin bir qırağında bir qeyd kimi yazın. Q-dan sonra sait gələndə ğ olur, k-dan sonra sait gələndə y olur papaq aldım. Burdakı q q ya çevrilib. Nəyə görə? Çünki bundan sonra gələn a saitdir. Yəni bundan sonra saitlə başlayan söz gəldiyinə görə tələffüz zamanı q q ya çevrilir. Bir də q q kimi tələffüz oluna bilər. Məsələn, namiq q yazılır, namiq q deyilir. İndi gəlin baxaq ç-nin tələffüsünə. Ç kələm ç kimi tələffüz olunacaq. Ç kartof k kimi tələffüz olunacaq. itki k göyə çevrilə bilər. itki. Əgər bəzi sözlər var ki, məsələn, çiçək, çörək sonunda biz incə y deyirik. Onlar da xüs düş drıq kimi tələffüz olunacaq. Yəni çiçək k ilə yazılır, amma çiçək y deyilir. Dostlar, bunun sonunda y yazmayın, ha? y yazmayın. Onda görəcəksiz o sözü belə oxuyasınız. Çiçəy. Belə demir yox be biz. Bir də ola bilər ki bunlar iki cümlə bitə, məsələn, çiçək sözündən sonra saitlə başdan hər hansı bir söz gəlsin. Məsələn, çiçək ətri. O zaman həmin o k y-yə çevriləcək. Çiçək ətri. Yalnızadı bizim həmin qayda. Q-dan sonra sait gələndə ğ olur, k-dan sonra sait gələndə y-yə çevrilir. İndi gəlin Əm sizə tapşırıq verim. Yoxlayaq görək bunu öyrəndinizmi yoxsa yox. Məsələn deyirəm ki, pələng dərisi. Pələng dərisində biz necə tələffüs eləyəcəyik? Asl söz necə tələffüs eləyəcək? Pələng sözü necə tələffüs eləyəcək? Videonu saxlayıb mənim sualıma cavab verin. Siz bu gıdan sonra samitlə başlayan söz gəlir. Demək o qarışacaq. Nəyə çevriləcək? Pələng k pələng dərsnə çevriləcək, q-ya çevriləcək. Əgər ondan sonra s-dən başlayan başqa bir söz gəlsəydi, o zaman o elə g ü olaraq qalacaq idi. Çiçəklə çəyi. Bunu yoxlayaq görək. Videonu dayandırın. Tamam. Çiçəklə çəyi k-dan sonra samitlə başlayan söz gəldiyinə görə xis düşdürük çiçək, çək, incə y kimi tələffüz olunacaq. Qonaq getmək qd Bir də bunu videonu dayandırıb cavab verməyə çalışın. Qonaq getmək, burada qonaqdan q-dan sonra samitlə başlayan söz gəldiyinə görə xı kimi tələffüz olunacaq. Burada qonaq olmaqda q-dan sonra saitlə başlayan şəkilçi gəldiyinə, söz gəldiyinə görə qı kimi tələffüz olunacaq. Qonaq. Müəllimlər, demək bir qaydanı unutmuruq. Ç-dan sonra saytla başlayan söz gələndə yığıya çevrilir, q-dan sonra saytla başlayan söz gələndə ğ-yə çevrilir. Bu qaydanı qəti şəkildə unutmuruq. İndi sizə başqa bir məntiqi sual, amma bu daha mürəkkəb sualdır. Namik orada oturdu. Burda Namik sözünün tələffüsü necədir? Namik Namik orada oturdu. Namik oturdu. Namik oturdu. Burda q-nın tələffüsü necə olacaq? Bax, deməyinə q q-yə çevrilir. Bilirsiz niyə? Axı burdakı q çevrilə bilməz. Namiq oturdu deyə bilmərik biz. Burdakı q olduğu kimi qalacaq. Çünki bundan sonra saitlə başlayan söz gəlir. Məntiqimizi işlədirik. Azərbaycan dilində məntiq əhəmilidir. Bəs yaxşı, desəm ki, Namiq çağırdı. Buna baxın görək. Namiq çağırdı. Burda necə olacaq? Tamam, əla. Əgər burada k dedinizsə əlad. Niyə görə? Çünki q cin getilidi, ondan sonra samitlə başlayan söz gələrsə o qarışacaq. Nəyə çevriləcək? K-ya çevriləcək. Demək, bu namiqi biz necə tələffüs edəcəyik? Namiq k çağırdı. Belə. İndi mən sizə ə, tək samitlərin tələffüsuna aid 2 tapşırıq verib sizdən ayrılırəm. Amma bunu rəylərdə yazacaqsınız. Bağ rəyləri sizin üçün açıq oyayacam. Rəylərdə mütləq yazırsınız. Mənə deyin görüm. Mənə deyin görüm, rəqs sözündə niyə qk-ya çevrilir tələffüzdə? Rəqs sözündə niyə qk-ya çevrilir? Bu bir sualım. Fakültə sözünün tələffüsünü düz yazmışam mı? Baxın, əgər yaxşı görmürsünüzsə, daha da bir az da yaxınlaşdırım. Baxın. Gördünüzmü? Fakültə sözünün tələffüsünü düzgün yazmışam mı? Siz bilirsiniz ki, Azərbaycan dilində qoşa samitli sözlərdən qoşa ç, t, p, qoşa q, qoşa y fərqli tələffüs olunur. Başqa heç bir qoşa samit fərqli tələffüs olunmur. Yəni eynicisidir qoşa samit. Yəni beşini yadda saxlayırsınız. Qoşa k-dırsa İkincisi g-ya çevriləcək. Testlərdə adətən belə düşür sual. Deyir hansı verilmiş sözlərdən hansın hansında? Samitlərdən ikincisi özüncüngətli qarşılığı kimi tələffüz olunur. Özüncüngətli qarşılığı nədir? Məsələn, k-nın cüngətli qarşılığı g-dir. Məsələn, sək kiz olacaq sək giz formasında. Əgər t-də özünün qar qar özüncüngətli qarşılığı d, hət da İkincisi d kimi tələffüz olunacaq. Əgər qoşa p dısa, məsələn, hop bammaq, ikincisi özün cingetə qarşılığı kimi, yəni b kimi tələffüz olunacaq. Qoşa q dısa, bunlardan 100% birincisi həmişə özün qarşılığı kimi tələffüz olunacaq. Testlərdə adətən belə düşür, deyir ki, sözlərin birində qoşa e, sabitli sözlərdən birincisi sözün qarşılığı kimi tələffüz olunur. Özün qarşılığı kimi tələffüz olunur deyilsə, deməli siz artıq qoşa q-nı axtaracaqsınız. Qoşa q-lardan birincisi qarşılığı kimi yəni sağ qız yazılmayıb, o sağ qız kılıcı qı kimi tələffüz olunacaq. Gəlin baxaq görək bəs qoşa y olanda necə olacaq? Əgər qoşa y sözün kökündədirsə, O olduğu kimi qalacaq. Məsələn, səyyah sözündə sözün kökü səyyahdır elə. Demək, yığının tələffüsü olduğu kimi qalacaq. Amma bələdiyyə sözündə sözün kökü bələddir. Bilirsiniz də niyə bələddir? Çünki kəndə bələd olan insanlardan yığılır bələdiyyə. Bələdli y-y orada söz düzəldici şəkilçidir. Demək, iki qoşa y y söz düzəldici şəkilçinin tərkibində olduğuna görə tələffüsdə biri düşəcək. Olacaq bələdiyyə. Riyaziyyat sözündə necədir? Sözün kökü riazi, y-y Orda y y atı, orada sözcəldici şəkilçidir. Demək biri düşəcək. Və yaxud da ədəbiyyat. Sözün kökü ədəb, iyat şəkilçidir. Demək yığının biri tələffüz zamanı düşəcək. Mənə elə gəlir ki, bu aydındır. Bəs müxtəlif cinsli qoşa samitlərdə necə olur? Müxtəlif cinsli qoşa samitlərdə n b və yaxud da n m olarsa, gəlin mən bunu silim. Məsələn, nm yanaşı gəlirsə, o zaman biz onu qoşa m kimi tələffüz edirik. Məsələn, qanmaz. Nb yanaşı gəlibsə, məsələn, zanı bağ yazır, amma zambax, mb kimi tələffüz olunur. Bəs hansı sözlərdə nm-dir, yoxsa nb-dir? Bu kitabda bunun cədvəli var. Mütləq həmin cədvəli öyrənin. Məsələn, bəzələri sim sinfoniya deyir. Xeyr, o simfoniyadır. Orda mın anlığını qarışdırmayın, şən bəd n-nı qarışdırmayın. Hanbal deyilə, hammı baldı. Bunlar orfoqrafiyada bir də təkrarlayacaq, mütləq bunları unutmursunuz. Keçdik. E bəzi e, incəliklərə. Biz dedik ki, cəmi 5 qoşa samit dəyişir. Qoşa k, qoşa t, qoşa p, qoşa q, qoşa y, qoşa s dəyişməz. Məsələn, rəssam dəyişə bilməz. 7 dəyişə bilməz. Ancak koşa sığlardan üç tane söz istisnadı. Rejissor, rejissor. Bu zaman rejissorda yazanda koşa sığ yazdır ama diyende sığdan biri düşür. Dissertasiya, koşa sığ yazdır ama diyen zaman biri düşür. Üçüncü sözü demeyeceğim size, onu siz özünüz tapırsınız. Koşa mığda gramı matika ama diyerken gramatika mığının biri düşür. Gramafondu ama diyerken biri mığın düşür. Bir de com-dan başlayan sözlərdə məsələn komunal o zaman m-nin biri düşür olur kommunal komuna yox orada olmadı kommunist kommunist bu zaman dəyişilir. Yəni bura qədər də bu aydındır. Bir də hansı maraqlı anlar var. Baxın öz ov Ov öv olan zaman v-nin düşməsi məsələsi. Siz adətən bilirsiniz, ov öv alanda v düşür. Məsələn, dovğa v düşəcək, doğğa, növbə v düşəcək, növbə, tövlə v düşəcək, tövlə, rövşən v düşəcək, rövşən. Amma bəzi sözlərdə düşmür. O sözləri necə yadda saxlaq, asan yolunu deyirəm. Demək, bu sözləri necə öyrənirik? Bunlar eləbuki bir növ və bir şeirə bənzəyir. Azərbaycan dili şeirə bənzidir, doğrudan deyirəm. Zövq, sövq, şövq. Görün necə belə mahnı kimidir. Zövq, sövq, şövq. Bu sözlərdə v qətiyən düşmür. Baxın mövzu sözünə baxın. Bunu əzbərləmək lazım deyil. Sadəcə yalnızsa saxlayın ki, söz mövlə başlayırsa, orada v düşməyəcək. Məsələn, mövzu, mövqə, mövcud, mövsü. Mövlə başlayan nə söz varsa, v düşmür. Bir də bu sözlərdə dövrlə başlayan sözlərdə, döv demirəm ha, dövür Məsələn, dövrə, dövran, dövriyə, görürsüz dövriyə də dövrləndi. Demə bu nardə düşmür. Bir də əlavə olaraq plov, bülöv sözlərində deyillər. Onlarda onsuz da düşmür. Çünki plov ov axırda gəlir, bülöv öv axırda gəlir. Onlarda v niyə düşsün ki? Alov v axırda gəlir, amma alov yox. Alovlanmaq olsa, o zaman v düşəcək. Çünki artıq o ortada gəl olacaq aloalanmaq. hal olaq. Belə, bir də əvvəlki vid e, videoda, yəni bayaq dediyim e, tapşırıqların cavabını deyim sizə. Həmin tapşırıqlarda sizə sual vermişdim ki, rəqs sözünü niyə görə k ilə tələffüz edirik? Bir də e, bu sözün tələffüsü düzgün düzgün yazmışam mı? Rek sözündə q-dan sonra q-nı k kimi ona görə tələffüs edirik ki, ondan sonra k sabit gəlib. Bu bir. Faq burada da xeyr, bu sözü səf yazmışam. Səf nədən ibarətdir? Bundan sonra incə saitlə olan e, incə sait gəldiyinə görə mən onu k kimi tələffüs edəcəm. Olacaq fakültə. O fakültə deyil, fakültədir. Bir də qarışıq sə ilə nizə sözüdür. Nizə sözünü iyni uzun tələffüs elirlər. Nizə. Onu da unutmursunuz. Nizar. Belə, hələlik nə sualınız olsa mənə yazın, uğurlar.